Pakistan'a hoş gelmişsiniz. Yaşasın Pakistan, yaşasın Azerbaycan, yaşasın Pakistan-Azerbaycan kardeşliği. Aziz izleyiciler, bugün size Pakistan ve Azerbaycan dostluğu, Hacı Zeynalabdin Tağlı'nın Pakistan'a kömeği, Hacı Zeynalabdin Tağlı Pakistan'ı ve Azerbaycan'a ebed dost ettiği hakkında danışacağım. Video başlamazdan evvel sizlerden xahiş edirəm ki, YouTube kanalımıza abone olarak bize destek olasınız. Ölkəmizin Pakistan'a münasibətlərinin tarixi qədim zamanları dayanır. Pakistan'ın Multan şəhərindən olan tacirlər, İpək yolunun üzərində yerləşən Bakıya gəlirlər, aylarla burada qalar, ticaret edər, ya yollarını davam etdirər, ya da öz ölkələrinə geri dönərlər. Təqribən 5 əsr bundan öncə Bakı xanları nəfsi Pakistandan gələn tacirlər üçün Multan kərvansarayı inşa etdirdilər. Beləliklə, Pakistanlı tacirlər xalqımızın qonaqpərvərliyi bir daha anlayır və təqdir edir. Hələ də Multan tacirlərin adını daşıyan bu kərvansaray hazırda İçəri Şəhər Milli Qoruğunda yerləşir və mədəni tarixi iz kimi Azərbaycan hökumət tərəfindən qorunur. Bu Pakistan-Azərbaycan dostluğunun tarixi keçən bir episoddur. Təbii ki, iki xalqın bir-birinə olan xeyirxah münasibəti rəsmi yazılı mənbələrdə uzaqda mövcud idi. Kim bilir, bəlkə daha da istəyirdi. Hacı Zeynalabdin Tağıyev Pakistan necə Azərbaycana belə dost etdi? Bunun haqqında qısa araşdırma aparmışıq. Azərbaycan ve Pakistan arasında mövcud olan strateji dostluq münasibətlərin əsl səbəbi yəqin çoxları düzgün bilmir. Yəqin ki, Azərbaycanı bu sualı kimə verirsə, ilk növbədə Pakistanın müsəlman ölkəsi olmasını əsas gətirərək, yaxud da ən böyük müsəlman dövlətlərinin biri olan Pakistanın Azərbaycan ve İslam Əməkdaşlıq Təşkilatının birdə yer alması səbəbi kimi düşünənlər olacaq. Sirr deyil ki, Pakistan Azərbaycan müstəqilliyi tanıyan ilk dövlətlərdən biri olub. Ona görə bir çox insanlar Pakistan-Azərbaycan tərəfdaşlığı 1991-ci ildən sonra, yəni müstəqillik dövründə formalaşdığı düşünür. Bu əlaqələrin əsasının qoyulması Azərbaycan xalqının böyük oğlu, tanınmış xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. Belə ki, dahi şəxsiyyətin Pakistan xalqına etdiyi yaxşılıq iki ölkə və xalq arasında qardaşlıq münasibəti yaradıb. Belə ki, 20-ci əsrin əvvəllərində Pakistan ərazisi Britaniya müstəmləkəsi olanda yerdə əhali arasında kütləvi pandemiya yayılıb. İnsanlar bu ağır xəstəlikdən kütləvi şəkildə dünyasını dəyişirdi. Həmin vaxt Azərbaycanın milyonçu Hacı Zeynalabdin Tağıyev şəxsi vəsaiti ilə 300 min ampul peyvənd alıb indiki Pakistan ərazisinə göndərir. Bununla pandemiyanın qarşısı alınır. Hacı Zeynalabdin Tağıyev sadəcə yardımla kifayətlənmir. Eyni zamanda problemi dünya ictimaiyyəti diqqətinə çatdırır. Bu da öz növbəsində digər imkanlı, xeyirxah insanlar və beynəlxalq təşkilatların problemlə ciddi, məşğul olmalarına səbəb olur. Beləliklə, Pakistan xalqı məfsi olaraq yeryüzündə silinməsi təhlükəsi dəf edə bilib. Qədri bilən Pakistan xalqı 1947-ci ildə müstəqillik əldə etdikdən sonra bu faktı tarixi dərsliyinə daxil edirlər. Beləliklə, Pakistanda 1940-cı illərdə bu yana doğulmuş şəxslərin hamısı Azərbaycanı özlərinə doğma ölkə kimi tanıyıb. Ona görə də bugün 200 milyonlu Pakistan xalqı və dövləti Hacı Zeynalabdin Tağıyevin ruhuna dualar oxuyur. Qeyd edək ki, Pakistan indiyə qədər Ermənistan suveren dövlət kimi tanınıb və Dağlıq Qarabağ problemi münasibətində Azərbaycanı dəstəkləyir. Hətta aprel ayında əvvəldə cəhdədə alıq döyüşlək edən zamanı mediyada Pakistan 100 minlik ordusunun döyüş vəziyyə gətirilik barədə məlumat yayılmışdı. Tağıyev də miras qalan xeyirçəlik ənəmləri bu gün də qorunub saxlanılır. 2007-ci ildə Pakistanda baş verən zəlzələ zamanı Pakistan Azərbaycana böyük yardım aldı. Hətta zəlzələdən dərhal sonra Cənab Prezident İlham Əliyevin tapşırığı ilə Azərbaycandan 40 həkim, xeyli dərman, tibbi avadanlıq və təlim keçmiş xilasçı dəstə Pakistana göndərildi. Eyni zamanda Pakistanın 1,5 milyon dollar həcmində maddi yardım ayrıldı. Heydər Əliyev fonda dost ölkədəki təbii fəlakətə diqqətsiz qalmadı. Fond Müzəffərabad şəhərinin Rara qəsəbəsində orta məktəb tikdirdi. 2008-ci fevralının 9-unda Heydər Əliyev fondun tikdirdiyi məktəb şagirdlərin ixtiyarına verildi. 1993-cü aprelin 30-unda Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının 822 salı qətnaməsinin qəbul ediləcəyi iclasa Pakistan sədrlik edib.
Azərbaycan Respublikası ve Pakistan İslam Respublikası arasında əməkdaşlığı haqqında müqavilə 1995-ci ildə imzalanıb. Həmin vaxt dost ölkənin prezidenti Sərdar Faruq Əhmədxan Leqari Azərbaycanda rəsmi səfərdə olub. Səfər yüksək səviyyədə keçib və iki ölkə arasında bir sıra sənədlər imzalanıb. Həmin sənədlərin biri də Azərbaycan Respublikası hökuməti ilə Pakistan Respublikası hökuməti arasında Azərbaycan-Pakistan birgə komissiyasının yaradılması haqqında protokol idi. Azərbaycan dövləti Cami və Kəşmir məsələsində Pakistanı dəstəkləyib. Pakistanda 2010-2011-ci ildə baş verən daşqınlar zamanı dəyərziyyənin aradan qaldırılması üçün Azərbaycan prezidenti Cənab İlham Əliyev tərəfindən 1 milyon dollar həcmində yardım ayrıldı. Pakistana müxtəlif sahədə kiçik həcmli humanitar yardım göstərilib. BMT Təhlükəsizlik Şurasından Dağlıq Qarabağ münaqişə üzrə qətnamələrin qəbul olunmasına mühüm rol oynayıb. Azərbaycanı bütün beynəlxalq forumlarda, xüsusilə İslam Əməkdaşlıq Təşkilatında dəstəkləyib. Pakistan Senatının Xarici İşlər Komitəsi 2012-ci fevralın 1-də Xocalı soyqırımını tanıyıb. Qeyd edək ki, indi də Azərbaycan tərəfindən xeyriçilik əlləri qorunub saxlanılır. Heydər Əliyev fondunun xətti ilə Pakistana zəlzələ zərər çəkmə məktəblərini təmir edilib və bir sıra humanitar aksiya həyata keçirib. Hazırda dərin tarixi olan dostluq münasibətləri yüksək səviyyədə davam etdirilir.